Cənab Ali Başkanımız, hörmətli Ali Başkanımız, onun həyat yoldaşı Mehriban xanım. Hər ikinizə müraciət edirəm ki, mən Osmanov Mənsur Osmanoğlu Bərdələrin Mustafa adəndə yaşayıram. Özüm də 3-cü qrup əliləm, xəstəyəm. Gözümdə problem var, başımda problem var. Sizdən bir dənə xahiş edirəm. Fərzəliyev Gülnar İsmail qızı neçə dəfə mən ona uşağına aliment tələb edirəm. Yalandan dedi ki, uşaq sənindir. Nigar xanımın verişinə gəlmədi, çıxmadı. Neçə dəfə müraciət etdilər. Turizm sisteminə gəlib çıxmadı. Sizdən xahiş edirəm ki, mənə köməklik eləyəsiniz. Bu adam nəyə görə gəlmədi? Nəyə görə məsələn ki, bu uşaq mənim deyil ki, bu ona görə gəlmədi ki, üstü açılacaq. O adam saxta sənədlə, hansı həkimi, hansı zadla, əlinlə o sənəti düzəltdi. İndi ona görə ki, bu uşaq mənim olmamağına görə, şərt mənim olmamağıma görə, ona görə bu gəldi. Mənim hörmətli qazi qardaşlarım, hörmətli veteran qardaşlarım, hörmətli şəhid ailəli qardaşlarım, sizdən bir dənə xahiş edirəm. Fərzəliyev Gülnar İsmail qızı neçə dəfə mənim şəhidimə, mənim anama, bacıma neçə dəfə söydü. Cənab hörmətli prezidentimiz. Onun həyat yoldaşı Mehriban xanım neçə dəfə mənim anama, bacıma söydü. Atamı əqqabla döydü, polislik şöbəsinin qabağında. Neçə dəfələrlə təhqirlər elədi. Bu qız nəyə görə məsələn ki, məni aparıb bir sutka gedib bir yatmışam, 2 sutka bir yatmışam, 4 sutka bir yatmışam. Bərdə rayonunda hurganlıq baş verib. Nəyə görə? Sizin xəbəriniz olmuyor mu, cənab Ali Başkanınız? Sizin başınıza dönüm. Sizin xəbəriniz olmuyor mu ya? Aparıb mənim həbs cəzasında yatırsınlar bu qız. İndi yaxa qaçırır ki, bu studiyaya gəlmir ki, nədir? Bunun üstü açılacaqdır. Sizdən xahiş edirəm ki, mənə köməklik eləyəsiniz. Mənə dəstəklik olasınız. O qız TikTokda nə bilim, nə danışır, nə danışmır, onu bilmirəm. Amma sadəcə mən sözün düzünü danışıram. Mənə köməklik eləyəsiniz. Mənim pensiyam qabağa kəsildi. Bu bir. İkinci, mən bacılarım alimentləri verir. Mən heç halda işləyə bilmirəm. İş qüvvətim yoxdur. Özüm xəstə adamım. Neçə dəfə studiyada ürəyim sıxırıb yıxılmışam yerə. Tırranmışam, yıxılmışam yerə. Ona görə ki, sizdən xahiş edirəm bir dərəcəli mənim şəhidimə, mənim anama, bacıma ağzına gələn nə danışır o? Fərzəliyev Gülnar İsmail qızı. Anasının adı Əntiqadır. Yəni birin. İkinci, qızın adı Gülnardır. Yəni bu adam gör nə qədər səviyyəsiz bir insandır ki, ana bala inan Allaha bir gün mən bunları gedəndə məni cənab hörmətli prezidentimiz, məni inan Allaha bunların məni nətər gətdilər, çıxartdılar ki, özüm də bilmədim. O qız inanırsan, bax, rayona gedən kimi, mən Bərdə kimi torpağıma, qədimi şəhər Bərdə kimi torpağıma mən gedə bilmirəm. Niyə ki? Məni orada ona zəng gelir, buna zəng gelir ki, Mənsur hanım, Mənsur hardadır, Mənsur buradadır. Bütün adamların hamısının nömrəsini o qız bilir. Fərzəliyev Gülnar İsmail qızı bilir. Günlər hamısını bilir. Ona görə sizə köməkli istəyirəm. Sizdən bir dənə dərəcəli istəyirəm ki, mənə köməklik edəsin, mənə dəstəklik olasan. Sağ olsun Nigar xanım. Allah onun ölənlərinə rəhmət eləsin. Allah onun veriş çıxardan atasına rəhmət eləsin. Sağ olsun, dəstək durdu. Prezidentimiz tərəfindən dəstək durdu. Hökumət tərəfindən dəstək durdu. İndi sizdən bir dənə xahiş edirəm. Cənab Ali Başkan, siz deyirsiniz ki, Bərdədə mən gedirəm, soruşuram, deyirlər, hamısı yaşlıdır, hamısı belədir. Yaxşı, mənim məhkəməm qamət müəllim olub. Yaxşı, indi qamət müəllim, indi bunu üstü açılacaq.
Siz nəyə cavab verəcəksiniz? O qız hürqanlıq eləməklə deyil ha. Bu məni aparıb salmaqla içəridə sukalanı yatsımaqla deyil ha. İkinci məhkəməm mənim Seyfəli olub. Bəli, bunları xahiş edirəm. Bu adlarla, bu günlər, dərəduzluqla məni aparıb sardırır içəri. Niyə? İndi niyə gəlmir studiyaya? İndi niyə gəlmir? Xahiş edirəm, mənə köməklik eləyəsiniz. Balanızın başına dönün. Məni eşidənlər, duyanlar hamısından xahiş edirəm bir dərəcəlik. O ana, ağlayan ana mənim öz anamdır. Mənim şəhidimə neçə dəfə. Mənim anama dedim ki, ana, mənim yox, mən gedəcəm. Ona görə ki, mən da insan kimi yaşamaq istəyirəm. Mən heç yerdə işləyə bilmirəm. Bir dənə dava dərmanımı ala bilmirəm. Anası mənə aynen qayda nə deyir? Cənab Ali Başkanım, bir diqqətlə qulaq asın. Cənab Prezidentimiz, məni eşidənlər, məni döyanlar, anası mənə aynen qayda, sənin gözündə problem yoxdur, həkim gətirəcəm. Dedim, gətir, bəli, razıyam. Amma o həkimin, mənim həkimin pulunu sən verəsin, gözümün müalicəsini. Anası ondan sonra səsini kəsdi. İndi sizdən bir dənə xahiş edirəm, bir dərəcəli mənim işimə baxasınız. Günlər dərəduzluqla məni aparıb sardırır. İndi xahiş edirəm, mənim işimə diqqətlə baxasınız. Cənab Ali Başkan, canım Mehriban xanım, Leyla xanım. Sizdən xahiş edirəm bir dərəcəli.